Salam, hər vaxtınız xeyir. Gözəl Hüseyin TV izləyicilər. Mən Maksud Mahmudov, həmişəki kimi sizin qarşınızdayam. Artıq sabah yox birisi, 12 ayın sultanı Ramazan ayının son günü olacaq. Bayramdır, müsəlmanın əsl bayramıdır. Allah Taala cəmi oruç tutub, niyyət edənləri, namaz qılanları, oruç tutmayanları da, namaz qılmayanlarda nə ki arzu niyyəti var, bu müqəddəs Ramazan ayı hamısı yerinə yetsin. Allah Taala sizlərin evindən kədəri, qəmi, qüssəni uzar eləsin. Xətanı, balanı, azarı, bezarı sizlərdən uzar eləsin. Allah Taala sizin evinizə ruzu bərəkət bu Ramazan ayı. Bu diktatura rejimindən qutarmağı və nə tər eləyim, neyin eləyim, haradan tapım, xalada nimi necə olurum, onları qismət edəməz. Hər gözəl Hüseyin TV izləyiciləri keçək əsas məsələyə. Bir özünüz də analiz eləyin. Hərdən baxıram, burada bir-iki troll komment yazanlar var. Sizsiz də olmalı, siz də trollsuz da olmalıdır. Deməli, deyəcəklər Maksud Mahmudov bu şov biznesi niyə belə düşüb? Mən tək şov biznesdən danışmıram. Dünən dostum, qardaşım Süleyman Süleymanın kanalında mən elə bir qatı açılmamış cinayəti Raul Rüzayevin Nəcməddin Sadıqov tərəfindən qətlə yetirilməsi, şəxsən onun tərəfindən. Mən o haqda da hər bir şeydən danışıram. Keçək əsas məsələyə. Bu günləri mənə bir Zamiq dinədə valla tanımıram. Belə bir oxuyanın belə bir əzləzlər. Belə bir sizlərə qurbu olun. Bir Instagramda bir səhv eləmirəmsə bir general mayoru Dan Rajenisi deyir. Dünən olubmu ya bu gün olacaq təbrik edir. Bir dəqiqə qoy göstərim sizə. Mən gözəl xalqım. Yazıb ki Zamiq. Hörmətli general, doğum gününüz mübarək. Baxın, hörmətli general, doğum gününüz mübarək. Hə. Bu Instagramda yazıb, bu Zamiq. Səhv eləmirəmsə Zamiq. Əslin ya Füzulidən olmalıdır, ya Beyləqandan. Füzuli cəmaatında, Beyləqan cəmaatında başına dönüm. Onların çoxlu şəhidləri, qaziləri torpaqlardan didərgin olub. Düşüblər küçələrə də. Mən bu qaçqın olmaq nədir, küçədə yaşamaq nədir. Mən onları elə başa düşürəm. Çünki özüm də qaçqın həyatı yaşayıram. Zamiq, kimdir bu general mayor? Vasif Talıboğlu oğlu. Rıza. Sual çıxır ortaya. Zamiq, adam tapmadığını təbrik eləməyə. Mən ona qarşı bir pürtəyiz eləmirəm. Yəni, girməyin həddi var da, Zamiq. Sənin bu qaçqın düşdüyün elin obanın, elin obanın nə qədər afisərləri var? Nə olsun? General deyil, patpolkovnikləri olub, kapitanları, staj leytinatları, generalları, daha şəhid olanlar var sənin torpağı alanda. Belə darmayetləri, belə dövlətin pulunu, xalqın çatası pulu yiyənlər, xanlıq hesabını yaşayanların balalarını təbrik eləyincə, torpağında şəhid olan afisərlərin bu Ramazan bayramı evinə yeyib təbrik eləyəcəm. Ay, petux. Sən petux gəlib petuxda gedəcəksən. Bəlkə səhv deyirəm. Doğum günün mübarək, yoldaş general mayor. Sabah öbürsün el anası, əsl milli qəhrəman, torpağın nurlandı olsun. General mayor Polat Həşimovun ailəsini get. Ramazan bayramıdır, düzdür, onların ilə çıxmıyor. Ged baş çək. Ged onun anasının ağ saçlarını
Vallahi necə deyim, ağ saçlarını bax, əllərindən öp. Mən ana dünyaya belə oğlu gətirdim. Vasif Talibanoğlunun sənin Girenko. Mən Ukrayna yaşayan bilə Girenko oğluna Ninujda etsəm. Ona səni kimi Girenkolar o Rajdeniya olan günü o qədər Instagramda təbriklər göndərirlər ki, o qədər ay cındır, ay soska, kişinin soskası hərdən saçılır, belə qırxırsan bulalarını, belə, belə petuxlar kimi eləyirsən, görürsən, belə eləyirsən, belə eləyirsən. Ay cındır, bu boyda qazilər var, bir qolu, bir ayaq olmayanlar. Bir öyrən gör, birinin ad günü haçandı, bir Instagramda onları təbrik elə də, petux. Gedeydin daha müharibiyə. Niyə görə biri Lənkərandan mı, niyə görə biri istəyir Ləzgi balası mı, istəyir Yahudi balası mı, istəyir Azərbaycan Rusu mu? Bəli, torpaq bizimdir, hamımız gedməliyik. Gedib sənin ya Beyləqandan deyirəm, ya Beyləqandan sən, ya Füzulidən. Niyə görə səni kimi beqeyrətə görə gedib orada şahid olublar? Sən amma Pidr Konçinli, sənə deyirəm, Pidr Konçinli. Sən amma bugünkü gün Rıza Talıbov'u təbrik edirsən Deyraj Deynəsindən, Instagramda. Hörmətli general, ad günü təbrik edirəm. Fəxrimizsən. Petuh. Fəxirləri sənin torpağında adi serjant, Rusun serjantı. Maxidi bilmirəm mən bu. Maxidi deyirlər ya, nə deyirlər. Fəxrimiz olardı. Gözü ilə görən uğraş. Fəxrimiz orada sənin torpağına görə, sənin dədəvin anlar olduğu torpağa görə gedib şəhid olub qazadı qazananlardır. Bax, onlar da onları təbrik eləməlisən. Düz danışmıram. İndi deyin görün, mənim əziz xalqım. Deyəcəksə ki, Maqsud Mahmudov bu zamik kimi petuxları, şov biznesin geylərini, tək kişili kimliklərində kişi yazılıb. Özləri götün axırıncı olanları, bütün analardan, bacılardan, hamımızdan üzr istəyirəm, bax bu sözümə görə. Səhv danışıram, geçsin də, bax geçsin, müqəddəs Ramazan ayıdır. Geçsin, o qədər ay zeynəsə, ad gün olanları var ki, geçsin birinin qapısını döysün ki, ay ana, ay ata, oğlun şəhid olub, mən də sənin bir oğlun. Gəldim evində oturum, bir çay içəm, onun ad gününü sizlə bir yerdə keçirəm. Təşəkkür eləyəm, təbrik eləyəm. Niyə eləmirlər? Maqsud Mahmudov düz danışmır. Maqsud Mahmudov reytin xətrində danışır. Bax, ay mənim Hüseyin TV izləyicilərim, nəyi yalan deyirəm? Sizlərə qurban olun. Mən nəyi yalan deyirəm? Ay baş uza dönüm. Bir, gəlin mənə başı salın, bəlkə mən başa düşmürəm. Bu şərəfsizi, bax, oxuyun. Oxuyun da Zamilin Instagramından. Düzü telefon belə qoyum. Vasif Talibovun oğlu və ad gününü general mayor formasında. Ay, baxın buna. Buna. Ay, sən kimsən ki general mayoru? Neynəmsən? Nə sücayətin olub? Nə? Nə sücayətin olub da? Nə yazıb? Zamik Hüseynov Instagram. Doğum gününüz mübarək, cənab general. Deyirəm də, petuxsan da, petux. Cənab general, generallarımız, Polad Həşimovlar, generallarımız, mübarizlər, Allah qəni rəhmət eləsin, generallarımız, adi saldatlar, sənin torpağı gedib uğrunda şəhid olanlardır. Bildin ha, Girenko. Olardı. Mən gəndə ki, siz show business, bir iki dənə yaxşınız var, var. Onlardan uzaq istəyir xanımlar, istəyir kişilər. Kişilərimiz Girenko, geylər. Qadınlarımız da Faşenko, divariklər. Bularsız. Yenə Maqsud düz danışmır. Yenə Maqsud səhv danışır. Başlayın indi mənə burada ağzınıza gələn o trollar var komet yazmağa. No, sizin deyir, itülər, karvan keçər. Amma mən həqiqəti deyirəm. Mən həqiqəti deyirəm ki, bugünkü gün,
Bu ağır günlərdə Rusiyetin küçələrinə düşüb, yalandan kafelərdə döşlərinin arasında 100 dollar qoyan bu kafe işlədənlər var, bunlar da konsert verirlər. Onlar bu günləri, bu Ramazan ayı bizim bu ad günü olan şəhidlərimizin, qazilərimizin evlərində olmalıydılar. Dahi bu generalların dağına girməli döyürdülər. Cənab general. Sücayəti çox olub da cənab generalında. Sənin o cənab generalın Vasif Talıbovun oğlu 2-ci Qarabağ savaşında hardaydı? Hə? Hardaydı da? Kimin yupkasının altında gizlənmişdi və onun timsalında bugünkü gün məmur balaları kimin bir yerini yalayırdılar və yaxud bugünkü gün kabinetdə gizlənən generallar, əsl generallar səngəllərdə idi. Vuruşurdular. Əsr polkovniklər səngəllərdə idi. Əsr patpolkovniklər səngəllərdə idi. Əsr mayorlar səngəllərdə idi. Əsr kapitanlar, starş leytinatlar, leytinatlar. Məndən bu dilləri gizir, maxi, nə. Onlar səngəldə idilər. Onların ad günlərini təbrik eləməlisən. Cirenko. Onların ad günlərini təbrik eləməlisən Instagramda. Şəhidlərin ailəsini təbrik eləməlisən, Rajini olan balalarını Instagramda. Gedib onların məzarında oturub şəkil çəkdirib, analarına qoy analarının ürəyi. Onda sonra analarının ürəyi yoxdur da, yoxdur, bala itirib, yoxdur. Bax, onları təbrik eləməlisən. Petux, sən əvvəl bir geyim və fikir verginə. Kişi də hələ geyim giyinər. Özünüzü Maksim Qalkinlərə, Filip Kikorovlara, siz Maiseyevlərsiz hamdır. Bilirsən, da Maiseyev kimlikdə, Boris Maiseyev. O deyir, mən Petuxan burada nə var ki? Dal mənim də özüm bilərəm, verirəm, əcəb eləyirəm. Maiseyev bunu açıq aydın deyir. Hamı da bilir ki, Rusiyanın şov biznisin geyi Maiseyevdir də açıq aydın deyir. Sizlər də Maiseyevsiz. Siz Azərbaycanın şov biznisi bir-iki kişidən uzaq. Maiseyevlərsiz, Maiseyevdən pislərsiz. İndi get, gir Rıza Talıbovun dalına, şərəfsiz obraş. İndi get, gir Rıza Talıbovun oğlunun dalına, onun ad gününü təbrik elə. Səni elə hələ generalları təbrik eləməyə qismət olsun. Sağ olun, əzləzlər. Bir daha sizin, sabah büyüsün, qarşıdan gələn Ramazan bayramımızı təbrik eləyirəm. Allah Taala nə arzu niyyətlərimiz var, hamısını yerinə yetirsin. Allah Taala bütün ürəyimizdəki, nə deyim, mən özümə nə arzu edirəmsə saf niyyətlə. Mən bu izləyicilərə və qabağımdakinə və oruç tutanlara, namaz qılanlara, oruç tutmayanlara, namaz qılmayanlara, bizim əsl qanında təmiz Azərbaycan sevgisi olan Azərbaycanlarıma, özümə halal nə arzu edirəmsə, onlara da onu arzu edirəm. Sağ olun, gecəniz xeyirə qalsın.